Moskvanın Cənubi Ossetiya ilə imzaladığı və separatçı dövlətin vətəndaşlarının Rusiya pasportuna almasını asanlaşdıran müqavilə Gürcüstan və Qərb ölkələrindən adekvat reaksiyaya səbəb olub. Beynəlxalq ictimaiyyət Cənubi Ossetiyanın da Krımın taleyini yaşayacağından narahatdır. Gürcüstan büromuzdan Nəriman Hüseynova reportajı. Moskvada Rusiya ilə qondarma Cənubi Ossetiya Respublikası arasında əməkdaşlıq və inteqrasiya haqqında müqavilə imzalanıb. Rusiya prezidenti Vladimir Putin ilə Cənubi Ossetiya rəhbəri Leonid Tibilov arasında iki tərəfli münasibətlər və koordinasiya məsələlərinin müzakirəsinin ardınca imzalanan müqavilə ölkələr arasında demək olar ki, bütün sahələri əhatə edir. 25 il müddətinə əldə olunan razılaşmada hərbi yardım məsələsi ön planda durur. Rəsmi Tiflis isə Rusiyanın bu addımını Gürcüstanın ərazi bütövlüyünə qarşı yönəlmiş növbəti təxribat kimi dəyərləndirib. Çox təəssüf edirik ki, Rusiya bizim regionda sabitliyi qorumaq cəhdlərimizə bu cür cavab verir. Gürcüstan hökuməti təbii ki, ərazisinin bir parçası olan Çınvali ilə bağlanan belə bir müqaviləni tanımır və bu anlaşma dünya ölkələri tərəfindən də qəbul edilmir. Məsələ ilə bağlı Gürcüstanla yanaşı Avropa İttifaqı və Amerika Birləşmiş Ştatlarından da reaksiya gəlib. Avropa Birliyinin diplomatiya rəhbəri Federica Mogherini Moskva və Çınvali arasında sözgedən müqavilənin bölgədə təhlükəsizliyi möhkəmləndirilməsinə zidd olduğunu və Rusiyanın bu addımı ilə üzərinə götürdüyü beynəlxalq öhdəlikləri pozduğunu bildirib. ABŞ Dövlət Departamentinin nümayəndəsi Jim Psaki isə qeyd edib ki, ölkəsi Rusiya ilə Cənubi Ossetiya arasında imzalanan müqaviləni tanımır. Cənubi Ossetiya və Abxaziya ilə bağlı ABŞ-ın mövqeyi olduğu kimi qalır. Bu bölgələr Gürcüstanın ayrılmaz hissəsidir. Biz Gürcüstanın müstəqilliyini, suverenliyini və ərazi bütövlüyünü dəstəkləməkdə davam edirik. Rusiya eyni məzmunlu müqaviləni ötən ilin noyabr ayında Gürcüstanın digər ərazisi Qondarma Abxaziya Respublikası ilə də bağlayıb.